Kransı alsın aşağı. Əziz dostlar, əgər bugün əlamətdar tarixləri, bayram günlərini, batmelə görüşləri izdihamla qeyd edə biliriksə, bayraqlarımızı daha ürəkdən yüksəldə biliriksə, bunun üçün şəhidlərimizə, qazilərimizə, əsgərlərimizə borcluyuq. Və bu izdihamlı görüşümüzdə bir şəhid anasına söz verməyi, onun ürək sözlərini eşitməyi özümüzə borc bildik. Mənim yanımda şəhidimiz İlçin Həsənlinin anası Xatirə xanım İsmayılovadır. Bütün şəhid analarını gəlin ürəkdən alqışlayaq. Onlara salamlarımızı, ehtiramlarımızı yollayaq. Qazilərimizə, əsgərlərimizə, onların ailələrinə hərarətli sevgilərimizi ötürək. Xatirə ana, xoş gördük sizi. Salam, mən də hər kəsi salamlayıram. Mən bir ziyalı kimi vətənimizin, bu dünyanın çətin siyasi vəziyyətində qazandığı qələbənin səbəblərini açıqlamağı özümə borc bilirəm. Mən belə düşünürəm ki, bizim bu qələbəmizin əsas səbəbləri var. Ən birinci səbəbi odur ki, ən birinci səbəb olaraq biz ümummilli liderimiz Heydər Əliyevin dərin siyasi irsini səbəb gətirə bilərik. İkinci, Ali Baş Komandan İlham Əliyevin həmin o siyasətdən yararlanmış təcrübəsini, onun çevikliyini, onun ağlığını, mədəniyyətini, qabiliyyətini səbəb gətirə bilərəm. Üçüncü olaraq, qardaş Türk dövlətinin dəstəyini, bizim dördüncü olaraq, bizim ordumuzun, müzəffər ordumuzun qabiliyyətini, onun döyüşkənliyini, bizim qəhrəman oğullarımızın qüdrətini və son olaraq xalqımızın birliyini. Bax, beş barmaq bu deməkdir, bu yumruq bu deməkdir. Mən bunu həmişə öz şagirdlərimə bu cürə açıqlayıram. Bir də onu demək istəyirəm ki, 44 günlük müharibədəki qələbəmiz çox yəqin ki, şəhidlərimizin və ümumilli liderimizin ruhunu şad eləyir. Elçin haqqında bir onu demək istəyirəm ki, mənim oğlum Elçin Şuşa uğrunda döyüşlərdə axırıncı gün şəhid olub. Mən Elçinin timsalında bütün şəhid balalarımın ruhu qarşısında baş əyirəm. Onların hamısı Azərbaycanın ən qeyrətli oğulları idi. Onlar oğul kimi oğuluydular. Onlar Azərbaycana bir dastan oğulları idilər. Onlar həmişə bizim qəlbimizdə yaşayacaqlar. Mən bütün xalqımızı, millətimizi bugünkü gün münasibəti ilə, qələbəmiz münasibəti ilə biz şəhid anası kimi qururla təbrik edirəm. Mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Mən fəxr edirəm ki, mən bir igid oğlum anasıyam. Sağ olun. Xatirə ana, getməyin. Rica edirəm. Siz zəfərimizi səciyyələndirən müəyyən məqamlara toxundunuz. Məncə bu sırada sizin kimi anaların da adını biz böyük nida ilə çəkməliyik. Əbəs yerə deyilmir ki, bax qəhrəman oğulları belə qəhrəman analar dünyaya gətirir. Belə qəhrəman analar yetişdirir. Əllərinizdən öpürük, qarşınızda baş əyirik. Bir dənə onu demək istəyirəm ki, bizim xalqımız, hamımız 8 noyabr Zəfər Bayramını qeyd etdiyi gün mən həm Zəfər Bayramını, həm də oğlumun ilini qeyd edirəm. Mənim üçün həmin gün həm bayram, həm də bir qədər kədərli gündür. Amma yenə də qürur duyuram. Mən qürur duyuram. Gücünüzdən güc alırıq. Əllərinizdən ötürük. Sarılırıq. Çox olun.